Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkə ərazisində yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə zəruri tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə xidmət tərəfindən Bakı şəhəri Yasamal rayonunda yerləşən FS Auto MMC-yə məxsus Ayaz Avtoservisində yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların mövcud olduğu, həmin nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, avtoservisdə propan tipli qaz balonlardan istifadə edilir. Elektrik təsərrüfatı elektrik qurğularının quraşdırılması qaydasının tələblərinə uyğun quraşdırılmayıb və elektrik xətləri yanar materialların üzəri ilə çəkilib. Avtoservisin fəaliyyəti Dövlət Yanğın Nəzarəti Xidməti ilə razılaşdırılmayıb. Avtoservisin daxilində layihədən kənar taxta konstruksiyadan ibarət tikililər inşa edilib. Təxliyə planı işlənib hazırlanmayıb. Avtoservisin ərazisində yanğın su hovuzu mövcud deyil. Obyekt daxili yanğın su kranları və avtomatik yanğın xəbərverici siqnalizasiya qurğusu ilə təchiz edilməyib. Avtoservisin daxili yanar sürtkü materiallardan təmizlənməyib. Beləliklə, mövcud vəziyyət onu göstərir ki, obyektin istismarının davam etdirilməsi nəticəsində orada hər an baş verə biləcək yanğın qısa müddətdə genişlənərək faciəni qaçılmaz edəcək. Qeyd olunanları nəzərə alaraq, yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin kobud pozulması faktları aşkar edilmiş. Bakı şəhəri Yasamal rayonunda yerləşən FS Auto MMC-yə məxsus Ayaz Avtoservisinin fəaliyyətinin dayandırılması barədə qərar qəbul olunub və qərarın bir nüsxəsi obyektin nümayəndəsinə təqdim edilib.